Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsi Qara Dağdakı yol qəzası ilə bağlı real TV-ya açıqlama verib. Açıqlamada qeyd edilib ki, baş verən hadisə ilə əlaqədar cinayət işi açılıb. Bu gün səhər saat 08:06-da adələrində Bakı-Qazaq-Gürcüstan sərhəd avtomobil yolunun Qara Dağ rayonunun Qobustan kəsə məsafəsindən keçən hissəsində Şərir rayon sakini 39 yaşlı Heydərov Nizami Qadir oğlu yanacaq daşıdığı Mercedes markalı qoşquqlu yük avtomobili ilə Qazaq rayonu istiqamətində hərəkət edərkən Qarşıda onunla eyni istiqamətdə hərəkət edən Rəngəran rayon sakini, 43 yaşlı Fərüzullayev Ceyhun Cəsalov oğlunun idarə etdiyi Kamaz markalı yük avtomobili ilə toqquşub. Toqquşmadan sonra Mercedes markalı yük avtomobili idarəetmədən çıxaraq yolun solundakı dəmir çəpərə çırpılıb və güclü parçalanış nəticəsində alışıb. Bu zaman eyni istiqamətdə hərəkət edən Füzulur şəhər sakini, 29 yaşlı Əliyev Əfsələddin Tofiqov oğlunun idarə etdiyi Opel markalı avtomobil Mercedes markalı yük avtomobilinə çırpılıb. Patricədə Mercedes markalı yük avtomobilini sürücüsü Nizamə Heydrov hadisə yerində yanaraq həyatını itirib, Opel markalı avtomobilin sürücüsü isə xəsarət alıb. Əraziyət dərhal Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşlarına zəng edirərək digər hərəkət iştirakçılarının təhlükəsizliyini təmin edib, aidiyyəti qurumlarla birlikdə yolun açılması və hərəkətin nizamlamaılması üçün zəruri tədbirlər görülüb və qeyd etdim ki, faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Qeyd edək ki, Bakının Qara Dağ rayonunun Qobustan qəsəbəsində yanacaq daşıyan avtomobil yanıb Məlumatla əlaqədar əraziyə Baş Dövlət Yol Polisi İdarəsinin və Fövqəldə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Yolda hərəkətin nizamlamaçısı Dövlət Yol Polisi əməkdaşları tərəfindən tənzimlənib. Baş vermiş yanğın Fövqəldə Hallar Nazirliyinin qüvvələr tərəfindən söndürülüb. Yanğın həcmi 20 ton olan Mercedes markalı yanacaq daşıyan yük avtomobili, kəsmə daşla dolu Kamaz markalı yük avtomobili və Opel markalı mini avtomobilin zəncirvari toqquşması nəticəsində qeydə alınıb. Nəticədə yanacaq daşıyan maşını ilə mini avtomobilin yanar hissələri, yanacaq daşıyan avto avtomobildəki çənin içərisində olan və ətrafa dağılan yanacaq yanıb. Hadisə nəticəsində Mercedes markalı yük avtomobilinin sürücüsü həlak olub. Kamaz markalı yük avtomobili və yol ətrafı kommunikasiya xətləri yanğından mühafizə olunub. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırma aparılır.